Azərbaycan prezidenti İlham Əliyev noyabrın 2-də ABŞ Dövlət Departamentinin Beynəlxalq Kommunikasiya və İnformasiya Siyasəti üzrə əlaqələndiricisi Filip Verweer-in başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Dövlətimizin başçısı Azərbaycan ilə Amerika Birləşmiş Ştatları arasında əməkdaşlıq əlaqələrinin müxtəlif sahələrdə uğurla inkişaf etdiyini vurğuladı. Azərbaycanın beynəlxalq tədbirlər keçirməkdə böyük təcrübəyə malik olduğunu qeyd edən prezident İlham Əliyev BMT-nin Azərbaycan hökuməti ilə birgə təşkil etdiyi 7-ci İnternet İdarəçilik Forumunun Bakıda keçirilməsi Ölkəmizdə informasiya və kommunikasiya texnologiyalarının sürətli inkişafına yaradılan şəraitin göstəricisi kimi dəyərləndirdi. Dövlətimizin başçısı informasiya və kommunikasiya texnologiyaları sektorunun artıq Azərbaycanda prioritet sahələrdən birinə çevrildiyini vurğuladı. Filip Berveyr isə 7-ci İnternet İdarəçilik Forumunun təşkilinə görə Azərbaycan hökumətinə minnətdarlığını ifadə etdi. Forumun ölkəmizdə keçirilməsinin əhəmiyyətini vurğulayan Filip Berveyr tədbirdə ABŞ-dan bir çox rəsmi şəxslərin iştirak edəcəyini bildirdi.